Heydər Əliyev 1990-cı ilin 20 yanvarında Sovet qoşunlarının Bakıda törətdiyi qanlı faciələrə görə ertəsi gün Azərbaycanın Moskvadakı nümayəndəliyində çıxış etmişdir. O, Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırmasını tələb etmişdir. O, Dağlıq Qarabağda yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSR rəhbərliyinin ikiyüzlü siyasətinə etiraf əlaməti olaraq 1991-ci ildə Komünist Partiyası sıralarını tərk etmişdir. 1990-cı ildən Azərbaycana qayıdan Heydər Əliyev Bakıda, Naxçıvanda yaşamış və çox çətinliklərlə üzləşərək məhsul işlərdə çalışmışdır. Azərbaycanı qiyamçılardan, özbaşınalıqlardan, parçalanmalardan qoruyaraq Azərbaycan dövlətini bütöv saxlamağa nail olmuşdur. 1993-cü ildə Azərbaycan dövlətinin prezidenti seçilmişdir və Azərbaycan ölkəsinin iqtisadi, siyasi, sosial-iqtisadi, elmi, mədəni həyatında beynəlxalq əlaqələrdə dönüş yarandı. Elmi əsaslara, beynəlxalq norma və prinsiplərə uyğun müstəqil quruculuq prosesinə başladı. Heydər Əliyev prezidentliyi zamanı milli ordu quruculuğunda ciddi dəyişikliklər başladı. Cəbhə xəttində atəşkəs elan edilməsinə nail oldu. 2003-cü ildə namizədliyini irəli sürülməsinə razılıq verən Heydər Əliyev səhhətinə yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməyindən imtina etmiş və öz namizədliyini İlham Əliyevin xeyrinə geri götürmüşdür. Azərbaycanın ümumilli lideri Heydər Əliyev Amerika Birləşmiş Ştatlarında 12 dekabr 2003-cü ildə Cleveland klinikasında vəfat etmişdir. Heydər Əliyev duhası Azərbaycanı məhv olmaqdan qorudu. Onun işıqlı sabahına, gələcəyinə mükəmməl təməl qoydu və Azərbaycanın gələcəyini etibarlı əllərə tapşırdı və heç də yanılmamışdı. İlham Əliyev kimi, Mehriban xanım Əliyeva kimi övladları onun işini layiqincə davam etdirirlər. Biz fəxr edirik ki, Azərbaycanın Heydər Əliyev kimi dahi şəxsiyyəti var.
Bu torpağın eşiğinde biz varız. Gene değil kırmızıları. Bu torpağın eşiğinde biz varız. Sevgimizin meteranı o duvar. Bu torpağa bir sedaget andı var. Milletimin yenilmez bir yurdu var. Bugün dünyanı koruyan bir yurdu var. Milletimin yenilmez bir yurdu var. Bugün bu diyarı koruyan bir yurdu var. İleri yollar vatan eşkiler, seferler sesleyin yine. İleri gidipler vatan eşkiler, gelecek bizimdir yine. Vətəndir, torpaqdır bizim kanandımız, üç renkli bayraqdır inandırımız. Bizlə şərəfdir əskər andımız, İlhamdır sabaha inandırımız. Bizlə şərəfdir əskər andımız, İlhamdır sabaha inandırımız. Aşkamandan her emrine hazırım. Bir sözümle zafer günü yazarım. Sen bizim sözümüz emelimiz. Tek senin